Yaxşı. Gəlin indi izah edək ki, bəs bu necə olur, necə olmalıdır? Baxın, başıma gəlmiş bir hadisəni deyəcəm. Bir Salam zamanlar, Əminə. hardasa 2 il bundan öncə, Salam Əminə. salam, salam. Nəsə deyirdiniz? Xeyr, indi qoşuldum. Bayaq görməmişdim onun üçün. Xoş gəldiniz, xoş gəldiniz. Problem yoxdur. Çox sağ ol. Aha, hardasa bir 2 il öncə mən çəkilişlə bağlı təlim verirdim. Hansı ki, mobiqrafiya üzrə. Çəkiliş verirdim və çəkiliş zamanı tələbələrin istəyi ilə bir yerə getmişdik. Orada problem yaşadıq. Bura haraydı? Bura Şah Plaza var. Çox güman ki, hamınız tanıyarsınız. İçəri şəhərin tam girişində yerləşir. Tələbələr dedi ki, 7 nəfər idilər. Dedilər ki, ay müəllim, ora çox qəşəng yerdir. Gəlin gedək ora. Bəs orada gözəl dekorlar var, orada gözəl belə sənət əsərləri var. Oranı çəkə bilərik və çox tarixi olan bir yerdir. Dedim mən niyə də yox, mənim üçün fərqi yoxdur. Əsas odur ki, sizin sevdiyiniz olan bir yer olsun. Getmişik ora. Ya hər şey uşaqlar falan özləri ediblər də, tapıblar yeri zadı. Neysə getmişik biz ora. 7 nəfər tələbə, 8-dən mən və nə baş verdi? Hər kəs əlində telefonla çəkiliş eləyəndə mühafizə bizə yaxınlaşdı. Ki bəs salam, hər vaxtınız xeyir. Salam. Hə, ki bəs xanım, burada biz kimdən danışa bilərik? Yəni əsas buradakı şəxs kimdir? Dedim, buyurun, nə lazımdır? Nə ilə bağlı yaxınlaşırsınız? Bəs icazə yoxdur çəkiliş eləməyə. Çəkiliş eləmək pullandır, icazə iləndir. Dedim, hə, başa düşdüm mən sizi. Dedim, bəs yaxşı. Nə etmək lazımdır bununla bağlı? Nə edə bilərəm problemi? Özəyi nədir, kökü nədir? Mənə dedi ki, heç nə eləmək olmaz. Sadəcə çəkilişi bitirin və çıxın. Çəkilişdən də artıq hardasa bir yarım saat falan keçib. Yarım saat 40 dəqiqə falan artıq keçib. Mən dedim ki, gəlin onda belə eləyək, ortaq bir qərara gələk. Sizin rəhbəriniz hər kimdirsə, zəng eləyin ona. Mən istəmirəm sizi pis vəziyyətdə qoyum. Bu arada bunların hamısı danışıqda yaxşı mənada manipulyasiya yollarıdır həm də. Manipulyasiya deməyək buna. Manipulyasiya deyəndə bir çox insan bunu mənfi algılayır. Danışığın pozitivə kökləndirilməsidir, daha doğrusu. Yaxşı. Deyirəm elə bu texnikanın özündə yadda saxlayın. Ən birinci nə olursa olsun anlayışla qarşılayın. Sizə mənfi rəy bildirilsə də, müsbət də bildirilsə də heç bir fərqi yoxdur. Pozitiv və neytral şəkildə algılayın. Aha, başa düşdüm, belə bir problem var. Yəni, ayda bu nədir? Mən heç kim deməmişdi kimi reaksiya vermirik qətiyyən. Dedim, aha, başa düşdüm, belə bir problem var. Ola bilər, normaldır. Dedim, bəs yaxşı, necə həll edə bilərik? Ki, həll eləmək üçün hansısa bir yol yoxdur, dedilər. Mən dedim, yaxşı, onda gəlin birbaşa rəhbərliklə danışaq. Yəni, burada istəyib bir şey yoxdur və mən də istəmirəm ki, sizi pis vəziyyətdə qoyum. Dedi, yaxşı. Telefonu təbii ki, yığdı və verdi mənə. İndi baxın, buradakı vəziyyət biraz qarışıqdır. Bu vəziyyəti mən həmin insana izah etməliyəm ki, ay başına dönüm, ay qardaş, ay rəhbər, mənə icazə ver. Mən burada tələbələrim gözləyir. Mən onlar üçün burada çəkiliş etməliyəm də, yəni çəkilişi daha doğrusu öyrətməliyəm. Onlara imkan yaratmalısınız siz. Və bu şey 300 manat qarşılığında olmalı deyil. Yəni mənə orada bildirmişlər ki, burada öncədən gələndə rezervasiya olunmalıymış və rezervasiyada ödənişliymiş. Bura cəmaət bəy gəlinlə gəlirmiş falan belə. Heç xəbərim yoxdur. Mən bunlardan heç xəbərim yoxdur. Hə, ki bəs ona görə mütləq şəkildə ödəniş verilməlidir. Bu deyir 300 manat. İndi bu dəqiqə 8 nəfər də nə qədər 300 manat yığa bilər ki, həmin anda biraz real görünən bir şey deyil də bu. Zəng elədik həmin o rəhbərə. Ən birinci, hər nə olursa olsun, özünüzü təqdim edin. Yaxşı. Siz kimsiz? Həmin insan bilsin ki, kiminlə danışır. İstənilən bir situasiyada ola bilərsiniz. Fikirlərinizi ifadə etməzdən də öncə həmişə ən birinci öz kimliyinizi bildirin. Əgər ki, mübahisə etdiyiniz şəxs, dialoqda olduğunuz şəxs sizi tanımırsa, sizinlə ilkin ünsiyyətini hazırda yaşayırsa, mütləq şəkildə özünüzü təqdim etməlisiniz. Yaxşı? Özünüzü təqdim etdiniz, əla, davam edin söhbətə. Mən dedim, salam, hər vaxtınız xeyir, səsiniz də pozitivlik olsun. Sizinlə danışan Nigar İlqar qızıdır, İnnab Təlim Mərkəzinin təlimçisi, eyni zamanda marketinq üzrə menecerim.
Uyğunsuz hazırda danışa bilirsiniz. Uyğunsuz hazırda danışa bilirsiniz də. Türklərin bir sözü var, emrivaki. Bu dəqiqə, bu saniyədə olmuş bir şey kimin etmirəm mən buna. Əvvəlcə onun özündən icazə alıram ki, sən icazən var sözlərimi deməyə. O da buna təbii ki, ikinci pozitivi yandırmış olacaq. Yaxşı. Deyir ki, bəli, buyurun, eşidirəm mən sizi. Mhm. Deyirəm, bəs az öncə sizin əməkdaş bizə yaxınlaşdı və bildirdi ki, bu məkanda çəkiliş etməyə icazə yoxdur. Daha öncədən rezervasiya olunması mütləq imiş. Mhm, əla. Gördünüz, bunların hamısı girişdir. Girişdə nə edirəm mən? Gördünüz? Təqdimat yaz qeyd kimi götürün burada özünüzdə. Girişdə mütləq şəkildə təqdimat olmalıdır. Təqdimat oldu. Möhtəşəm. Pozitiv qarşılama. Pozitiv neytral da ola bilər. Əsl o da neqativ olmayın. Yaxşı. Çünki əgər siz neqativ olsanız, neqativ ən birinci özünüzdən gələcək. Yaxşı. Çünki özünüz neqativ olacaqsınız ki, qabaqdakı insana da neqativ ötürmüş olacaqsınız. Aha, qeyd kimi sizin üçün də yazıram ki, yadınızda qalsın. Aha, daha sonra isə mövzunun özünü izah etməyə başlayırsınız. Əsas məsələ nədirsə onu deyirsiniz. Ən əsas məsələ. Biz bura çəkiliş üçün gəlmişik, əməkdaşınız bizə yaxınlaşdı və dedi ki, burada çəkiliş etməyə icazə yoxdur. Təsvir. Qısa və konkret şəkildə uzun-uzun danışmağa ehtiyac yoxdur. Biz bunları dedik və sonra nə edirik? Topu ötürdük digər şəxsə. Artıq həmin insan qoy düşünsün, görsün, nə deyəcək? Çünki biz üstünə qoyub danışanda o insan özünü orada dəyərsiz hiss eləyəcək. Deyəcək, bu adam mənə zəng eləyib, heç mənə dinləmir ümumiyyətlə. Eynisini empatiya qurun. Düşünün ki, sizə kimsə zəng eləyib və sizə icazə vermir ki, bir söz deyəsiniz, bir söz danışasınız. Çox güman ki, siz də özünüzü yaxşı hiss eləməlisiniz, doğrudur və neqativ bir algı yaranar sizdə ki, bu insan zəng edib nə deyə danışır elə fikrin arxasıca. Ancaq həmin insan sizə zəng edib birinci özünü təqdim eləsə, icazəsini alsa, ki, yəni uyğunsuzmu danışa bilirsiniz hazırda və mövzunun özünü kiçik şəkildə təsvir eləsə, o insan başa düşər ki, okey də mən kimlə danışıram, nə üçün danışıram. Bunu yazdım mən sizə. Əla və digər şəxs artıq başladı. Salam xanım, aha, başa düşdüm mən sizi. Bəli, əməkdaşımız ona görə yaxınlaşıb ki, bizim mərkəzdə yalnız və yalnız rezervasiya qarşılığında qəbul olunur çəkilişlər. Və sizin komandanın gələcəyindən bizimkilərin xəbəri yox idi. Çünki rezervasiya başqa bir nömrəyə bağlıdır. Mhm. Və əgər ki siz indi gəlmisinizsə, çox güman ki biz sizi qəbul edə bilməyəcəyik. Çünki ola bilsin ki, birazdan bəlkə də rezervasiya etmiş şəxslər gələcək. Belə bir vəziyyət yarandı. Mən də dedim ki, aha, başa düşdüm mən sizi. Dedim, bəli, anlaya bilirəm ki, bura elə belə bir yer deyil və hər bir halda hər an çəkiliş etmək istənilən bir yerdir bura. Çünki çox tarixi bir yerdir, çox gözəl yerdir. Bu arada əgər ki yolunuz düşsə içəri şəhərdən, Qoşaqalan şəhərə girən kimi görəcəksiniz Şah Plaza, ora daxil olun mütləq bir gün. Aha, mən bunu başa düşdüm və qəbul elədim ki, ortada bir problem var. Artıq keçirəm əsas hissəyə. Problemi olduğu kimi qəbul edin. Burada indi mən problemi şərt olaraq yazıram. Yaxşı, həmin mövcud situasiyadakı hər hansı bir şey ola bilər bu. Yəni ki, ortaq bir məsələ ola bilər, bir mövzu ola bilər. Həmişə digər tərəfə mən səni anlayıram, mən səni başa düşürəm, haqlısan mesajlarını verməyə çalışın. Çünki sən bunları deyəndən sonra özünün növbəti sözü deməyin üçün bir zəmin yaratmış olursan. Bunlar da deyirsən ki, bəs aha, mən başa düşdüm, bəs problem belədir və keçirik artıq pozitiv həmin o kökləməyə. Bayaqki dediyim pozitiv manipulyasiyaya. İndi bu insan məndən nə gözləyə bilər həmin anda? Mən nə deyib bu insanın fikirlərini dəyişdirə bilərəm? Və ən əsası öz fikirlərimi mən necə doğru şəkildə ifadə edə bilərəm? Axı mən ora doğrudan da bilmədən gəlmişəm. Yəni bilsəydim heç ora gəlməzdim. Artıq başlayıram şəffaf şəkildə məsələni
məsələnin niyə görə bu qədər böyüdüyünü izah etməyə. Deyirəm ki, baxın, bizim buranı seçməkdə ən əsas məqsədimiz oydu ki, ilk çəkilişimiz qoy elə öz mərkəzimizdə, yəni öz milli mərkəzimizdə olsun. Bildiyiniz kimi, hazırda Bakıda bir çox xarici mətbəxləri əks etdirən kafe və yaxud restoranlar var və yaxud digər məkanlar var. Ancaq bizim məqsədimiz sırf elə özümüzə aid olan bir yerdə varınmaqdır. İndi qoşuldum. Xoş gəldiniz İlham. Aha, mən bunu deyirəm ki, yəni bizim məqsədimiz bir başqa yerə getmək deyil, öz yerimizdə qalmaqdır. Və ikinci, təbii ki, öz milli ornamentlərimizin, milli adət-ənənəmizin əks olunduğu yerlərdən ən gözəli də elə içəri şəhərdir. Təlim uzun müddətdir davam edir. Hardasa olar, hə, yarım saatdan çoxdur artıq. Ancaq rekordu vardı, qrupa göndəriləcək. Narahat olmayın, açıb baxa bilərsiniz. Lap istəyirsinizsə, indi onsuz da fikrin ifadə olunmasındayıq hazırda. Buradan da dinləyə bilərsiniz. Yəni buradan gerisini də dinləyə bilərsiniz. Aha, və ona qeyd elədim ki, içəri şəhərdə bildiyiniz kimi sizin kimi yerlər çoxdur, ancaq məhz elə sizin yeriniz ona görə olmaq istədik ki, sizin yerinizin adı bilinir, məşhurdur və mən istəmərəm ki, belə bir yer qala-qala mənim tələbələrim bir başqa yerin çəkilişini eləsinlər. Aha, o da artıq başa düşmüş olacaq ki, deməli buradakı vəziyyət ciddidir. Başa düşəcək ki, doğrudan da bu xanım beynində yaxşı bir şeylər tutub bura gəlib. Yəni məqsədi heç də yox, yox mən buranı istəyirəm, mən buranı istəyirəm deyib belə israrla eləmək deyil. Sadəcə doğrudan da mən buranı niyə görə seçdim? Onun cavabını məndən həmin anda istəyir. Və nə etdim mən burada? 2. Ona aid olan bir şeyi göz önünə sərmək. Çünki sən bunu eləyərək qabaqdakı insana bir növ şüuraltı olaraq ə, qızlar zəhmət olmasa cavablayaq da, rəy bölməsin. Mən hər dəfəsində nitqimi yarımçıq qoyuram. Digər şəxslərin də fokusu dağılır. Aha, artıq mən o insandan pozitiv olaraq ə, mən sənin tərəfdarındanam, mən səni başa düşürəm, mən səni dəstəkləyirəm mesajını verir. Yaxşı? Və o insan artıq bunu özünə tərif kimi qəbul edir. Və bir insana təbii ki, tərif eşidən zaman nə baş verir? Aha, yaxşı, bu insan deməli pis insan deyil, çünki mənə xoş sözlər deməyi bacarır mesajını alır. Və tərif. Ancaq baxın, indi burada tərif əgər ki, biraz qədərindən çox olsa ifrat görünəcək. Və insanlar bir növ sizi yaltaqlıq edirmiş kimi hiss eləyəcəklər. Ona görə çalışın ki, hər nə olur olsun, səs tembrinizi idarə eləyin. Ona görə ən birinci təlim başlamazdan öncə səs tembri ilə bağlı kiçik məşq verdim və dedim ki, səsimiz niyə görə önəmlidir. Əgər sizin səsinizdə professionallıq vardısa, narahat olmayın. Onsuz da bunların heç biri yaltaqlıq kimi səslənməyəcək. Yaxşı? Və bütün bunların hamısını dedik. Əla. Həmin insana da təbii ki, vaxt veririk ki, o da danışsın, öz fikirlərini bildirsin. Mən dedim ki, aha, sizin yeriniz qədər gözəl bir yer açıq tapmadıq və istəmədik ki, bir başqa yerdə bu şansımızı dəyərləndirək. Və ən əsası təbii ki, tələbələrimin çoxsaylı israrına görə bura gəldik. Bütün məsələnin hamısını təsvir elədimmi? Hər şeyimi izah elədim, əla. Heç bir halda baxın, fikirlərinizi ifadə edərkən neqativə gedib çıxmayın. Əsla eləməyin bunu, əsla. İstəyir mübahisə zamanı, istəyir əsəbisiz, qarşınızdakı düşməndir, kimdir, o olsun, heç bir fərqi yoxdur. Heç bir halda neqativə qaçmırıq. Heç bir halda. Neytral qalın, eyb yoxdur, çox pozitiv olmasanız da olar. Neytral qalın, amma mənfiyə düşməyin. Pozitiv olsanız daha yaxşıdır. Hansı ki, bu tonda danışa bilərsiniz ki, aha, başa düşə bilirəm mən sizi. Düzü mən də istəməzdim sizi pis vəziyyətdə qoyum. Sadəcə siz də məni anlamağa çalışın ki, hazırda 7 nəfər tələbə burada məni gözləyir və bizim doğrudan da belə bir məsələnin olmağından xəbərimiz yox idi. İstər istəmə, istər-istəməz neqativ fikirlər olur beyində. Yox, yox, ona görə deyirəm də, fikirlərinizə neqativləri yaratmayın. İstər-istəməz məsələsi deyil. Siz istəməsəz beyninizə neqativ necə keçsin ki? Ona görə həmişə sabit dayanın. Yaxşı, nikbin qalın.
Belə bir problem var, yaxşı. Soyuqqanlı şəkildə bunu qəbul edin. Necə həll edə bilərik? Ən birinci təsvir elədim, kiçik bir giriş verdim, özümü təqdim elədim, səsimdəki professionallığı mütləq şəkildə qarşıdakı insana çatdırdım və ona bildirdim ki, mən elə belə gəlməmişəm. Mən bir təlim mərkəzinin əməkdaşı olaraq bura gəlmişəm. Yaxşı. Tam sakit fikrimizi. Bəli, bəli, bəli. Bunların hamısını deyərkən nəfəsimizi, səsimizi təbii ki, kontrol altında almalıyıq, saxlamalıyıq. Yaxşı. Dərindən nəfəsimizi alırıq, yavaş-yavaş veririk. Və sizin səs tembriniz hər nə qədər aşağıdırsa, hər nə qədər nəzarətdə, kontrollu şəkildə danışmağı bacarırsınızsa, qabaqdakı insanı bir fikrə razı salmaq bir o qədər asandır. Hətta mən sizə deyim 2 vur 2-dir. İndi buna uyğun digər bir nümunəni də deyəcəm. Hardasa bir 3-4 gün bundan öncə yaşamışdım onu da. O da yenə bir restoran idi. Aha, bütün bunları dedik, əla. Keçirəm artıq əsas məsələyə. İzah elədim, təriflərimi bildirdim. Niyə görə buranı seçmişik? Niyə görə burdayıq? Çəkiliş eləyirik. Ona görə ki, milli şeylər çəkmək istəyirik. Digər yerlər deyil, məhz siz bizim seçimimiz. Bunları deyib özündə olan bir şeyi ona təqdim etmiş oluruq ikinci dəfə. Və 3 həll yol veririk. Ən son nəticə dediyimiz yerdə, nəticədə həll yolu, yəni fikrimin canı, əsası. Mən bu sözlərimi niyə görə deyirəm? Bunlar artıq gəlib çıxırıq. Rəylərinizi cavablayın. Bəzən sözlər düyümlənir, boğaza danışmaq olmur. Necə anladım? Baxın, tam olaraq onu deməyə çalışıram. Fikirləriniz düyümlənib. Çünki həyəcanlısınız, çünki əsəbisiz. Bunların hamısını qaydasına qoymaq üçün ən birinci nəfəsinizi qaydasına almalısınız. Sakit olun. Daxildən, içinizdən özünüzə mən sakitəm, mən sakitəm, hər şey nəzarətim altındadır. Bunları deyin. Sözlər, dostlar, çox güclüdür. Sözlərin beynə təsiri çox güclüdür. Yəni bunu müəllimə dediyi əşi sözlə dedi kimin algılamayın qətiyyən. Qətiyyən. Sözlər qədər bizim beynimizdə dərin iz qoyan ikinci şey yoxdur. Bir söz var, deyir, qılınc yarası gəlib keçər, söz yarası qalar. Bax bu da onun kimidir. Söz yarası həmişə insanı dəlib keçir, həmişə. Niyə? Çünki o qədər güclüdür ki, sözün təsiri. Sən bir şeyi beynivə qoysan, onu da etməyi bacaracaqsan. Əgər sən özünə mən burada sakit olmalıyam ifadəsini sakit-sakit özünə deyirsənsə, beyin artıq bunu bir komanda olaraq alacaq. Həyəcanı aradan qaldırmaq, bilmirəm, siz bayaqki dediyim söz fikirlərdə var idiniz yoxsa ki, yox tam girişdə. Baxın, dostlar, səmimi olacağam. Siz düşünməyin ki, bu 2 saatlıq bir təlimlə mi deyim, seminarla mı deyim, tamamilə nitqinizi yaxşılaşdıra bilərsiniz. Yəni bu əsl nitq doğrudan da kiçik bir şey deyil. Mən özüm buna 12 dərsi öyrədirəm. İndi siz fikirləşin. 12 dərs ara təbii ki 2 saat ara. Ya bu biraz imkansızdır bunu biraz eləmək. Amma sizə kiçik-kiçik texnikaları verdim hamısını. Əslində bugünkü tam mövzumuz bu fikirlərin ifadə olunması idi. Sadəcə sizə kiçik dəstək olsun deyə digərlərindən də nümunələr verdim ki, öz üzərinizdə işləyə biləsiniz. Yaxşı. Və hətta deyim mən sizə indi düzdür, təlim hələ ki ortasındayıq, amma yəni onu deyirəm ki, sadəcə pozitiv olun, sakit olun. Sizə təlimin sonunda kiçik bir endirim də verəcəm. Sırf burada bu dəqiqə iştirak edənlər üçün. Əgər ki, istəyən olsa, təbii ki, təlimə də qoşula bilər. Heç bir problem yoxdur. İnşallah dekabrın axırlarına artıq qrupumuz yenidən başlayacaq. Əla, əla. Müsahibə zamanı mütləq lazımdır. Səs və nəfəsinizi yaxşılaşdırdınız, əla. Bunların hamısını qaydasına saldınızsa, ən azından həyəcanınız yarı-bayarı azalacaq. Sakit olun. Nəfəsinizi alın, verin çoxluca. Və bu nəfəs anda eləmirsiniz də. Dik qalırıq, diafraqmamızı kontrolda saxlayırıq və sakit şəkildə. Çünki bayaq dedik axı, düşüncələrimiz davranışlarımızda əks olunur. Ona görə özümüz sakit qalmalıyıq mütləq şəkildə. Nitqin özü daxildəki, düşüncədəki şeylərin hamısının büruzə verilməsidir. Yəni nitq dildən, danışıqdan, sözdən, fikirdən ibarət deyil. Sizin ən birinci düşüncələriniz təmiz olmalıdır.
Həyəcanınız getməlidir. Mən orada insanların qarşısına çıxış edirəm deyərkən özünüzü kontrol altına almağı ən birinci bacarmalısınız. Özünüzdəki o gücü hiss etməyi bacarmalısınız. Yaxşı? Əgər bunu etməyi bacarırsınızsa, əmin olun orada həyəcandan söz belə gedə bilməz. Xoşdur, xoşdur, yaz gün. Mən şagirdəm, çox müəlliməyə sözümü ifadə etmirəm necə. Bəs onu deyirəm də, onları izah edirəm. Niyə dinləmirsiniz? Baxın, mən burada bir hadisə üzərindən izah eləyirəm. Bu o demək deyil ki, eynisi sizin başınıza gələcək. Sadəcə siz bunu götürün, öz həyatınıza artıq tətbiq eləyin. Hansısa bir problem, siz kiçik bir probleminizi yazın. Belə yox ki, yəni fikrimi ifadə edə bilmirəm. Yəni hansısa bir situasiya yaranıb, onu mənim üçün burada yazın. Bilim necə bir situasiyaymış və onu necə izah etmək lazım imiş. Bunların hamısını bölün. Eyni anda bütün sözlərinizi, bütün cümlələrinizi çıxartmağa çalışmayın. Çünki o cür olsa hər şey qarışacaq bir-birinə. Girişinizi qoydunuz, əsas mətninizi qoydunuz, keçirik artıq nəticəyə. Bunu deyim, sonra sizin suallarınız üzrə davam edək. Yaxşı. Nəticəmdə artıq mən həll yolu verəcəm. Və yaxud fikrimin canını, əsasını onlara bildirəcəm. Yaxşı. Artıq deyəcəm ki, biz yarım saatdan çoxdur ki, buradayıq. Tələbələrim bildiyiniz kimi məni gözləyir burada. Və biz əgər ki, əmin olun bilsəydik ki, bura rezervasiya ilədir, heç bir halda sizin özünüzdə çətin vəziyyətdə qoymazdıq və ən əsası heç özümüzə də əmin olun ki, vaxt itkisi yaşatmazdıq. Sadəcə sizdən biz yarım saatlıq vaxt istəyirik. Ola bilsin ki, bundan sonra çəkilişiniz olar. Sadəcə sizdən yarım saatlıq bir vaxt istəyirəm ki, bütün bu çəkilişlərimizin hamısını yekunlaşdırıb çıxaq. Və baxın, mən demirəm, hələ bizim yarım saatımız qalıb, hələ bizim çəkilişimiz davam eləyir. Bu cür demirəm. Bu cür olsa o insanın gözündə böyüyəcək həmin o vaxt. Deyəcək, oyda hələ yarım saat qalıb. Ancaq fikir verdiniz sözləri necə bəzəyib təqdim elədim. Dedim ki, artıq biz onsuz da çəkilişimizin yarım saatını eləmişik. Yalnız və yalnız yarım saata ehtiyacımız var. Yarım saatdan sonra yekunlaşırıq. Yekunlaşmaq. Görürsüz, sözün özündə belə bir pozitivlik var. Yəni yekunlaşıram, bitirəm artıq. Sözlərinizin hamısını seçərək danışan zaman qarşıdakı insan da fikirlərinizi tam olduğu kimi anlayacaq. Və ən əsası siz yanlış algılanmayacaqsınız. Bizim günümüzün ən əsas problemi bilirsiniz nədir? Bir problem var. Onu izah edə bilmirik deyə yanlış şəkildə deyirik və yanlış olduğuna görə özümüz pis vəziyyətdə qalırıq. Halbuki bizim niyyətimiz heç də orada neqativlik yaratmaq deyildi, heç də orada bir dava-şava yaratmaq deyildi. Ona görə ən əsas məsələni bölün. Həmişə məsələnizi bölün 3 yerə. 1. Niyə bu dəqiqə buradayam? Qısa konkret şəkildə. Burada nə yaşanılır və bunu olduğu kimi qəbul edirik. 2. İzah etməyə başlayırıq sözlərimizlə. Məsələ nə idi? Necə idi və niyə baş verdi? Qısa. Uzatmağa ehtiyac yoxdur. Əgər o insan sual versə, həmin yerdə sualına cavab verərsiniz. Kiçik təsvir edirsiniz. Asan sözlərlə. Mürəkkəb, ay dolaşıq, belə-belə cümlələrin heç birinə ehtiyac yoxdur. Heç birinə. Çünki onsuz da insanlar artıq yorulacaq sizi dinləməkdən. Və nəticədə artıq biz həll yolu verdik. Həll ver. Fikrini də əsaslandırın. Məndə necə oldu? Bu məsələ necə həll elədik? Mən dedim ki, cəmi yarım saatımız qalıb artıq. Əgər ki, təsdiqiniz olarsa, elə yarım saatdan sonra elə biz çıxa bilərik. Düzdür, mən sizə hansısa bir ödəniş verə bilməyəcəm həmin gün. Ancaq sizin etdiyiniz bu kiçik jestə qarşılıq olaraq sanki onu artıq etmiş kimi təqdim eləyirəm. Sizin bizə edəcəyiniz kiçik jest qarşılığında biz də sizə belə bir köməklik göstərə bilərik. Burada hazırda 7 nəfər, içi mən daxil 8 nəfər çəkiliş eləyirik. Və sizin mərkəzdə çox gözəl bir yerdir. Əgər istəsəz, çəkdiyimiz videoların hamısını hazırlayaq və sizə təqdim eləyək. Və siz də öz səhifənizdə təbii ki, bunların hamısını paylaşa bilərsiniz, tam ödənişsiz şəkildə. O da deyəcək, ana yaxşı, gəliblər pulsuz mənim məkanımın çəkilişini eləyirlər. Kimi başa düşür ki, onsuz da deməkdə məqsədim buydu. Ki, sonda yenidən baxın, gördünüz, yenidən bir pozitivə gəldim, çıxdım. Yenidən bir sövdələşmə əldə elədim. Yoxsa onu da götürüb neqativə çevirmədim ki, siz bizə heç yarım saatlıq vaxtda niyə icazə vermirsiniz ki, çəkilişdə eləyək çıxaq, nə olacaq ki, onsuz da gələn var, demədim. Əgər o cür desəydim, deyəcək, xanım, siz kimsiz, deyir,
gəmidə oturub gəmiçi ilə dalaşır misalı. Artıq başlayacaq həmin insan mənə qarşı neqativ verməyə. Deyəcək, başa düşmədim. Mənə aid olan yerdə durub gəlib mənə meydan oxuyur. O cür olsaydı, özünüz də bilərsiniz vəziyyət necə olacaqdı. Mən orada 7 nəfərlə birlikdə çıxıb çölə getmiş olacaqdım. Ona görə həmişə nəticəni yazdım, həll ver, fikrini əsaslandır. Bunu elədin, möhtəşəm və deyirsən ki, çox təşəkkür edirəm ki, sizin kimi gözəl bir şəxslə tanış oldum. Ən azından qısa da olsa mənim üçün vaxt ayırdığınız üçün təşəkkür edirəm. Yenidən ona görürsüz, təşəkkür edirsiniz. Mənim üçün qısa da olsa vaxt ayırdığınız üçün təşəkkür edirəm və ən əsası gənclərimizin inkişafı üçün dəstək verdiyinizə görə minnətdaram. Yəni həmin insan qoy o məsələ zamanı özünü eybiyyat qoy kral kimi zənn eləsin. Qoy özünü a mən qazandım kimi qoy düşünsün, o cür hiss eləsin. Əsas odur ki, həmin anda o yerdə hansısa bir problem yaşanmasın. Və ən əsası sizin professionallığınız, sizin şəxsiyyətiniz heç bir halda ucuz bir şəxsiyyət kimi görünməsin. Sizin bu cür rəftarınız o insan üçün bilirsiniz nə deməkdir? Oydu, nə qəşəng professional danışdı bu insan məndən. Deməli bu insan doğrudan da elə belə insan deyil. Çöldən keçən deyil, yoldan keçən insan deyildi, gəldi, girdi bura. Bu insan doğrudan da işinə mütəxəssis olan bir insandır. Sadəcə indi insan da belə bir yanlış anlaşılma olub və bu dəqiqə zəng gəlib məndən bunun icazəsini istəyir. Vəssalam. Əslində biz özümüz Əslində biz özümüz doğrudan da sözlər, fikirlər, ifadələr bunlardan ibarətik. Amma sözlərimizi yerində doğru şəkildə seçməyi danışsaq, əmin olun ki, daha yaxşısını da bacararıq. İndi rəyinizi oxuyun. Müəllimə dərs öyrədir, evə gəlirəm, bir gün qalmış. Bir dəqiqə. Bir gün qalmış oxumağa başlayıram, öyrənirəm, öz-özümə danışıram, amma müəllimənin qarşısına gələndə tərləyirsə əllərim bəsi və bayaq dediyiniz kimi, nə bilim beynimdə özümə deyirəm, ax mən bunu bilirdim. Aha, bu bəs nəyə görə olur? Çünki siz səsli şəkildə özünüzə danışmırsınız. Və səsli şəkildə danışarkən baxın nümunə canlandıracağam sizə. Gözləyin bir saniyə. Tutaq ki, siz dərs öyrənmisiniz, doğrudur. Belə oxuyursunuz. Daha doğrusu bu cür özünüzə danışırsınız. Eşqinizə təqdimat etdiyinizdə kağız üzərində düşünməlisiniz. Sizin təklifinizi qəbul etmək üçün ağıllı adamın səsləndirə biləcəyi bütün etirafların hamısını kağıza yazın. Sonra isə onların hamısını bir-bir təkrar-təkrar ayıraqda cavablar hazırlayın. Görürsüz, siz burada özünüzə bu cür danışırsınız. Sən bu cür danışdığına görə özünə danışırsan, qabaqdakı insana yox. Ona görə uğursuz alınır çıxışların. Ancaq sən bunu oxuyandan sonra, bax bir abzası düzdür, bunu oxudun. Bir dəfə oxuyun. Bu arada çoxlu-çoxlu oxumağa ehtiyac yoxdur. Maksimum 2 dəfə. Oxudun, mətnin özünü qavradın, əzbərləmək demirəm, əzbəri qoyun kənara. Əzbər insanın beynini yəni yoxa çıxardan bir şeydir. Əsas odur ki, mənimsədiniz, əla. Ondan sonra götürün bunu qoyun kənara. Bu şey yoxdur, bitdi. Yoxdur, bu kitab elə ki, yaddan çıxdı. Qoyun bunu kənara. Nə başa düşdük, onu başlayın artıq özünüzə danışmağa. Keçin aynanın qarşısına. Ən əsas birincisi bədən dilinizi yaxşılaşdırın. Dik dayanın danışanda. Heç vaxt belə oturub danışmayın. Bax, düşünün ki, mən bayaqdan sizdən belə danışıram. Çiyinlər düşür. Özümə tutaq ki, dostlar, hər vaxtınız xeyir. Bugün sizə fikirlərin doğru şəkildə ifadə olunmasını öyrədəcəm. Desəm, təbii ki, hər kəsə maraqsız gələr də, düzdür? Bir, həmişə çöhrənizdə, daxilinizdə pozitiv enerji olsun, mütləq şəkildə. Bu çünki insana özünə güvən verir, mütləq. Özünə güvən qədər insana sehirli toxunuş edən ikinci şey yoxdur. Çünki səhvdə olsa dedikləriniz, bunların hamısını düzəltmək üçün sizə cəsarət verəcək. Və bu dediklərinizin hamısını əzbər yox, mənimsədiyiniz halda, mənimsədiyiniz halda hər bir halda fikirlərinizi istənilən situasiyada deməyi bacaracaqsınız. Çünki siz oradakı cümlələrdən yox, öz beyninizin məhsulundan artıq istifadə etmiş olacaqsınız. Yaxşı? Öz-özünüzə danışarkən, yəni götürüb havaya, ora-bura baxmayın. Ayna qoyun qarşınızda, aynada özünüzə baxın.
Nəfəsinizi yaxşılaşdırın. Düşünün ki, siz aparıcısınız. O formada danışın. Digər sual oxuyun. Mən əsasən çıxışımda bir yerdə dura bilmirəm. Sağa sola gedirəm, sanki bunu etməsəm söz eləyirəm. Sağa sola hərəkət etmək tam əladır, tam normal bir şeydir. Ancaq qədərində. Yaxşı qədərində. Tutaq ki, nümunə arxaya. Mən danışıram, düzdür? Bir, iki, bunu hardan qoyum ki, biraz rahat görə biləsiniz. Tutaq ki, belə qoydum, düzdür? Bir, iki, üç. Keçdim bu tərəfə. Yenidən bir, iki, üç. Keçdim bu tərəfə. Bir, iki, üç. Keçdim bu tərəfə. Yəni, sakit addımlarla etsəniz, narahat olmayın. Hansısa bir problem yaranmayacaq. Ancaq tez-tez hərəkət eləmək olmaz. Tez-tez sağ, sol olmaz. Çünki elə olsa, özünüzü boş-boşuna həyəcanlandırmış olacaqsınız. Buyurun Aydan, təbii ki. E, Eşidirəm sizi. mən həmişə dərslərimi oxuyanda mən 2 dəfə, 3 dəfə oxumuram da, cəmi üstüncə bir dəfə oxuyuram və Mhm. mətndə və yaxud da qaydada nə deyirsə, mən onu anlayıram ki, tez bu mənə nə ifadə etməyi bacarır. Və Əla. kitabı örtürəm, qoyuram qıraqda, aynanın qabağında dururam və başlayıram Ay, öz-özümə deməyə. Onu ay, əgər tam özümə deyə bilirəmsə, gedib təzənə valideynlərimə deyirəm. Onlar da kitabı verirəm onlara təbii ki də. Onlar da baxıb deyirlər ki, afərin düz deyirsən. Sonra gedib təzənə müəlliməyə verirəm. Həmin qaydada yenə də danışıram və onu 10 gün, 20 gün və yaxud da 1 ildən sonra hansısa bir müəllim məndən soruşsa, həmin söz qəti yadımdan çıxmır. əla, əla, çox yaxşı. Görsüz? Hı. Çünki siz artıq ən birinci özünüzə təsdiq eləmisiniz ki, mən bunu bacarıram. İnsan öz-özünə bir şey isbat edəndən sonra bir başqasına ehtiyac qalmır. Birinci özünüzə, gördünüz? Özünüz özünüzə təsdiq tapdınız deyə, özünüzü meydan oxumaq üçün getdiniz artıq valideynin yanına. Ki, görüm əgər səhvim çıxa bilər yenə. Burada siz əslində valideynə yox, yenə özünüzə özünüz isbat etməyə çalışırsınız şüuraltı olaraq. Və valideyndən də artıq təsdiq alandan sonra deyirsiz, "A, mən bunu artıq bacardım." İnsan beynində 2 dəfə bir şey edirsə, "A, mən bunu eləyə bilirəm." Hətta bir dəfə belə edirsə, "A, mən bunu eləməyi bacarıram." kimi kodlayır. Və ona görə istər müəllimin qarşısında, istər rəhbər heyətinin qarşısında çox rahatlıqla nitqini söyləməyi bacarır. Afərin, təbrik edirəm sizi. Həmişə belə möhtəşəmsiz. Universitetdə, Çox sağ seminarlarda, olun. tədbirlərdə çıxış zamanı xoşdur. Ani olaraq auditoriyadan sual gəlsə, anlıq dayanma baş verir. Sonra əvvəl danışım yadımdan çıxır. Bilmirəm nə danışıram, hansı. Bu tam normaldır, tam normaldır. Çünki siz fikrinizə hazırlıqlı şəkildə çıxmırsınız ora. Baxın, fikir verirsinizsə, indi bayaqdan bilmirəm, təlimin əvvəlindən olanlar burada var da yəqin ki. Bir-iki dəfə burada rəylər gəldi, onları cavabladım, sonra yenidən nitqimə davam elədim. Cavabladım, sonra yenidən davam elədim. Bu halı özünüz gördünüz? Belə bir vəziyyət oldu bayaq. Burada insan gərək şüurlu şəkildə başa düşsün ki, mən bu dəqiqə nə danışıram. Fikriniz öz sözlərinizdə olmalıdır, əzbərinizdə yox. Və əgər ki, insanlıq yaxşı yaddan çıxdı da, indi mən robot deyiləm ki, tutaq ki, yaddan çıxanda da çıxır. Dərsdə o qədər mənim başıma gəlib ki, əgər bu şey də baş verirsə, improvizasiya edin. Bugünkü dərsin əsas məqsədi nə idi? Fikirlərin doğru şəkildə ifadə olunması. Bununla bağlı ikinci bir metodu başda izah elə. Bu da onun kimi. Sizin deyəcək hansı fikriniz var idisə, başlayın onu deməyə. Sonra həmin o fikriniz yadınıza düşər, kiçik bir əlavə eləyərsiniz ki, bu arada istəyirəm bayaqki fikrimə qayıdım, deyin və qayıdın həmin o fikrə. Əmin olun ki, heç kimin yadına düşməyəcək bu şey. Heç kimin yadına düşməyəcək. Sadəcə olaraq əsasən siz öz nitqinizi idarə etməyi bacarmalısınız. Mən bunu dedim, okey, yaddan çıxdı, neyniyim insanlar bunu bilməsin. Qayıt başqa abzasda və fikrində, səsində hansısa bir titrəmə olmasın, hansısa ani qopuqluq olmasın. Mövzudan kənara çıxma. Tutaq ki, indi mən burada danışıram. Tutaq ki, həyəcanın idarə olunmasından, nitqin kontrollu şəkildə davam etməsindən danışıramsa, anidən çıxıb gedib improvizasiyaya və yaxud parazit səsləri qayıtmıram. Görürsüz, eyni mövzunun ətrafında fırlanıram. Eyni mövzunun ətrafında da olduğunuz halda əmin olun ki, həmin o fikriniz maksimum 1-2 dəqiqə ərzində bərpa olunacaq, yadınıza gələcək.
Xoşdur, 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 Coşqun. Məndə bildiyim qruplarda işləyən şəxslər hansı ki, plaza işçiləri çox olur. Hazırda məsələn bir nəfər var, Vüsal, onun özü bankda işləyir, kapitalda işləyir, səhv etmirəmsə. Onun özü deyir ki, məndə ən çox nə olur problem? Çıxışları, təqdimatları olur onların axı. Hesabat verirlər də rəhbərlərin qarşısında. Deyir, mən çıxışımı verirəm, amma bitəndən sonra özümü elə hiss edirəm ki, sanki bu çıxış mənim deyildi. Sanki nə danışmışam, heç birinin fərqində deyiləm. Yəni bu kimi buna oxşar çox, dəhşət çox problemlər ola bilir. Bu kimi şeylərlə yəni qarşılaşmışam, narahat olmayın. Siz tək deyilsiniz. İstəyirsinizsə, siz özünüzdə qarşılaşdığınız situasiyanı deyin, digər dinləyicilər. Mən sizə bu cür köməklik göstərim. Ən azından kiçik də olsa bir faydası olsun. Bu arada anlıq dayanma demişdi Zaki olur sual veriləndə anlıq dayanıram. Bu yaxşı bir şeydir əslində. Siz vay o gündən ki, sual verilən kimi dərhal cavablayasınız. Həmişə bax, tutaq ki, əlavə bir sual verildi, hə? Müəllimə yaxşı, bəs parazit səslərimizi necə idarə edək? Hə, parazit səslər üçün bunları eləyin. Desən biraz sanki də bunu gözləyirmiş kimi algısı yaradacağam insanlarda. Deyəcəm, aha, sualın üçün təşəkkür edirəm, tutaq ki, Elnarə. İndi istəyirəm sizə yaxşı gəlin parazit səsləri izah edeyim. Gəlin keşid eləyib baxaq görə parazit səslərimiz niyə görə yaranır? Birinci özünüzə icazə verin ki, sualı başa düşəsiz və sualı digər şəxslər eşitsin, başa düşsün. Əgər onlar bunu başa düşdüsə, vəssalam. Qabağımızda maçlarda Nəsə səs gəldi. Sonra anidən bağlandı. Aha, əgər fikri özünüz özünüzdə başa düşə bildinizsə, narahat olmayın. Çox rahat şəkildə onu insanlara da izah etməyə bacaracaqsınız. Əsla və əsla sualı həmişə cavablandırmağa çox tələsməyin. Əksinə, çox sağ olun, təşəkkür edirəm sualınız üçün. Keçək cavabına deyə bilərsiniz. Gələn dərs karyera planlaması fənnindən real iş mühitinə hazırlıq məqsədi ilə iş müsahibəsi edəcəyik dərsdə həyəcanı aradan qaldırmaq üçün nə edeyim? Söz eləcə də fikir bazım yetər qədər var amma. Həyəcan, baxın dostlar, həyəcanı biz gözümüzdə çox böyüdürük. Ay, çox həyəcanlıyam. Ay, ürəyim yerinə çıxacaq. Burada elə bir şey yoxdur. İnsan beynində bir problemin nə qədər görürsə ondan ibarətdir. Siz bunu gözünüzdə çox böyütməyin. Yəni səhnədə çıxış eləmək olsun, müsahibə olsun. Dünya dağılmır ki. Maksimum siz və digər şəxslər olmuş olacaq. Onlar da insandır, siz də insansınız. Səhv də eləyə bilərsiniz. Bu arada səhv etmək qədər normal, adi ikinci şey yoxdur. Biz o qədər çox mükəmməliyyətçi olmağa çalışırıq ki, səhvsiz olsun, qüsursuz olsun. Və bu cür səhvsiz olmaq şərti həmişə bizim beynimizdə bizi səhv eləməyə məhkum eləyir. Həmişə. Özünüz sözünüzə mən bunu bacarıram. Vəssalam, çıxacam, danışacam. Bitdi, getdi, bu qədər. Deməyi bacarın. Utancaq insanlar. Baxın, ona görə deyirəm də, bəs psixoloji olaraq hazırlıq mütləqdir. Mütləq. Mən sakitəm, mən özümə güvənirəm, mən bunu bacararam. Burada qorxulmalı, təhlükəli heç bir şey yoxdur. Heç bir şey. Yəni siz düşünməyin, hansısa bir lider elə anadan doğulanda lider idi. Belə bir şey yoxdur. O lideri bilirsiniz nə qədər həyatında əziblər Allah bilən. O insan da o cür yavaş-yavaş düşə qalxa böyüyüb də. O insan nə qədər özgüvəni zərər görüb bilirsiniz. Yavaş-yavaş hər şey düzəlir də bəs. Çətini ən azından ona bir dəfə məruz qalmaqdır. Bir dəfədən sonra özünüz görəcəksiniz ki, artıq həmin o baryerləri yavaş-yavaş aşırsınız. Bəzən siz sadəcə öz yerimdə yerlənirəm, sağa sola hərəkət etməkdən fərqli. Normaldırmı? Baxın, bədəninizi sadəcə çalışın ki, sabit şəkildə saxlamağı biləsiniz. Bəzən olur ki, ayaqlarını olanlar belə çıx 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 çıx. Bildiniz nə demək istəyirəm? Belə yerə sanki təzyiq eləyə-eləyə tez-tez hərəkət eləyirlər, o cür danışırlar, otururlar.
Bunların hamısı əməlli başlı sizin psixologiyanıza çox neqativ təsir göstərir, deyin biləsiniz. Ümumiyyətlə, özünüzü həmişə sakitləşdirin. Sakit, sakit. Bu arada əllərinizdən istifadə edə bilərsiniz. Əl özü özünə toxunanda daha da rahatlıq tapır. Çünki özünü hiss eləməyi bacarır, özünə toxunmağı bacarır. Müəllimə danışdım, nə? Mən müəlliməyə dərs danışanda əlimi tərs su götürüb gedir. Bədən dili də, bədən dilinizdir, nitqinizə hazırlıqdır. Nitq ümumiyyətlə kompleks olan bir şeydir, dostlar. Deyim ki, gedin 100% bunu buna eləyin düzələcək, belə bir dünya yoxdur. Mənim özüm, gənə sizə kiçik tariximdən danışım. Özünüz də görəcəksiniz ki, heç kim doğuşdan möhtəşəm, mükəmməl olmur. Mənim özüm birinci sinifdə əlifba bayramının açılışını eləmişəm, yəni o açılışı eləmiş şəxs mən olmuşam. O açılışdan sonra məktəbdə bütün tədbirlərdə filan həmişə aktiv şəkildə iştirak eləmişəm. Amma onunla belə həmişə o auditoriyanın qabağına çıxanda mənim əlim ayağım əsib. Başa da düşmürdüm niyə. Sonradan sonraya, bu arada mənim səhifəm var və özüm influenceram eyni zamanda. Təlim tədris üzrə və şəxsi inkişaf üzrə influenceram. Və mən baxdım ki, bir çox markalardan təkliflər alıram da onların reklam siması olaraq çıxış eləmək üçün, doğrudur? Bir çox təlim tədris sektorunda. Baxıram ki, kameranın qabağına çıxanda mən çox rahatam. Heç bir həyəcanım yoxdur. Amma auditoriyanın qabağına çıxanda tir tələsirəm. Dedim, yaxşı, mən bəs bunu necə aradan qaldıra bilərəm? Çünki söz bazam kifayət qədər var. İntonasiyam çox gözəldir. Danışığım əladır. Artikulyasiyam yerindədir. CC problemim yoxdur. Bəs neyniyim də? Mən neyniyim ki? Bu auditoriyanın qabağına çıxanda əlim ayağım əsməsin. İstəyirsə, əl ayağımı bütün tərsi götürür. Neyniyim ki, bu halı mən yaşamayım deyə özümə sual verdim. Dedim, Nigar, deməli səndə hələ ki çatışmayan şeylər vardı da nitqində. Bunu qəbul elə. Başa düşdüm ki, hə, doğrudan da mən gərək hələ də üstümdə işləyim. Və getdim İslam Qədərli var. Təlimçi, aparıcı və telejurnalist. Çox güman ki, tanıyarsınız. Doğrusu teleaparıcı və jurnalist. Çox güman ki, tanıyarsınız. Maraqlandım, nitq təlimçisi axtarırdım. Onun təlimlərinə yazıldım. Və onun təlimindən sonra təsəvvür edin. 4-5 aydan sonra mən özüm təsdiq eləyə bildim. Təlim özü hələ 2 ay deyə siz düşünün. Yəni təlimdən də dərhal sonra nəticə əldə etmək çətindir. Təlim sizə sadəcə olaraq həmin o prosesi öyrədir. Məsələn, mən özüm 1 ay yarımlıq təlim keçirəm, doğrudur? Və 1 ay yarımlıq təlim müddətində nitqiniz 180 dərəcə, 360 dərəcə dəyişir. A nöqtəsindən Z nöqtəsinə qədər dəyişir. Ancaq siz bunların hamısını təlim müddətində öyrənirsiniz. Təlimdən sonrakı period daha vacibdir. Əgər siz təlimdən sonrakı prosesdə, həmin o periodda öyrəndiyiniz hər bir şeyi yenidən tətbiq etməyi bacarsanız, onda biləcəksiniz ki, sən demə müəllimə bu sözləri niyə görə deyirmiş. Çünki siz real həyatı yaşamadan, real həyata tətbiq eləmədən əsla və əsla uğur əldə edə bilməyəcəksiniz. Mən özüm məzun olduq sentyabr, avqust təlim müddəti idi. Oktyabrın əvvəllərində biz məzun olduq. Dekabrın 3-də sertifikat günümüz idi. Oktyabr, noyabr, dekabr, yanvar, fevral. 4 aydan sonra mən böyük auditoriyamın qabağına çıxdım. Düz 4 aydan sonra. Təbii ki, birinci əlim ayağım yüngülvarı əsdi. Amma dedim, yaxşı, Nigar, tamam, sakit ol. Burada qorxmalı heç nə yoxdur. Bildiyin mövzudan danışacaqsan. Kontentin yaradılması, sosial media, bunlardan danışacaqdım. Dedim, sakit, Nigar, burada qorxmalı heç nə yoxdur. Və tədbir yerinə tez getmişdim. Ona görə ki, həmin o yerə alışım çox önəmlidir. Olduqca önəmlidir. Əgər siz çıxış eləyəcəksinizsə, həmin o müsahibə otağına gedin. Müsahibə başlamazdan 1 saat əvvəl, yarım saat əvvəl gedin. 2-3 dəqiqə həmin o masada oturun. Harda olacaqsınız? Orada gedin, dayanın. Beyniniz artıq oranı tanıdığı yer kimi qoy kodlasın. Özgə yeni bir yer kimi yox. Və yaxud dərsə çıxacaqsan, doğrudur? Tənəffüsdür. Get dayan həmin o yerdə. Lövhənin qabağında dayan. Dərsini orada təkrarla. Sanki bu dəqiqə lövhədəsən. Simulyasiya elə, imitasiya elə. Yaxşı? Artıq bunu etdikcə özün görəcəksən ki, zəng vuruldu, müəllim gəldi. 1 saniyə maksimum keçib yenidən dərsini danışmağa başlayacaqsın.
və yaxud müsahibədən yarım saatdan sonra artıq real proses başlamış olacaq. Özünüz görəcəksiniz ki, necə çox rahatlayırsınız. Mən də elədim. Getdim həmin yerə. Baxdım, gördüm, aha, auditoriyam kimlərdir? Gənclərdir. Gənclərlə daha aktiv danışmaq lazımdır, daha çox yumor olmalıdır. Daha çox mən sizi anlayıram mesajını verməliyəm onlara. Və başladım bu formada onlara nitq söyləməyə. Və çox şükür olsun Allaha, ilk çıxışım o qədər uğurlu alındı ki, mən həmin çıxışımdan sonra özümdə cəsarət tapdım. Və gördüm ki, burada doğrudan da qorxmalı heç nə yox imiş. Biz necədir, hər şey əla gedir, ancaq ətrafdakıların kinli sata gülüşləri insan şeydən çıxarır. Danışdığının fərqinə belə olmursan, fərqində deyən nəticə nəzərdə tuturam. Mən sayılan zaman hərəkət çox sayıram və tez-tez danışıram, həm də irəli geri gedirəm. El eləməyin də, el eləməyin. Çox qeyri-professional görünərsiniz. İrəli geri getmək. Baxın, yenə deyirəm, hamısı düşüncələrimizdən yaranır. Öz bildiyinizdən deməli əmin deyilsiniz hələ ki ona görə. Bir arxaya gedirsiniz, bir geri çəkilirsiniz. Bir arxaya gedirsiniz, bir qabağa gəlirsiniz. Olmaz. Stabil şəkildə dayanmağınız daha yaxşıdır. Lap stabil dayanmayın. Yavaş-yavaş addımlayın. Yavaş-yavaş. 2 addım bu tərəfə, 2 addım bu tərəfə, 2 addım bu tərəfə, 2 addım bu tərəfə. Bayaq göstərmişdim, onlara baxa bilərsiniz. Coşqun, bunların hamısı artıq səhnə psixologiyasıdır. Səhnə psixologiyasını mən hardasa bir 2 saatdan çox danışıram tələbələrimə. Yəni siz orada izləyici tipinizi tanımalısınız. Bu insan kimdir? Nə məqsədlə ordadır? O insana sən necə meydan oxuya bilərsən? O insanla göz kontaktına girəndə nələrə diqqət göstərməlisən? Sənin oradakı göstərəcəyin bədən dili necə olmalıdır? Bunların hamısı mütləq şəkildə artıq kontrol altına almalısan. Yenə deyirəm, nitq özü o qədər də, yəni sadə görünsə də bir o qədər asan deyil. Sadəcə gərək məğzini başa düşəsiniz və həmin o prosesdə bir dəfə olsaz ən azından özünüz görəcəksiniz ki, nəyi demək istəyirəm. Praktikada biz buna təlim müddətində öyrənib daha sonra 4-5 ömrdə. Bəli, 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 eynən, eynən, eynən. Öyrəndiyiniz hər bir şeyi səs nəfəsdə mütləq şəkildə, mütləq gedin səhər gün bir yerdə məşq eləyin. Məktəbdə olmur həyəcan, məşğələdə və imtahanlarda olur. Söhbət hansı məşğələdən gedir? Azərbaycan dili, bir də ingilis dili. Siz abituriyentsiz, düz başa düşdüm onda. Xeyr, 8-ci sinif şagirdiyəm. Tam anlaya bilmədim mən sizin fikrinizi. 8-də oxuyursunuz, məktəbdə olmur. Məşğələdə necə yaranır ki, həyəcan sizdə? Yəni məktəbdə necə deyim, o müəllimləri, şagirdləri görürəm. Məşğələdə bir gün başqa uşaq qoşulur, bir gün başqa uşaq qoşulur. Onun üçün çox həyəcanlanıram. Hə, tanımadığınız insanlar olur ona Hı-hı. görə. Bu Bəli. sadəcə komfort zonanız deyil, ona görə deyirəm ki, bəs bilmədiyiniz yerə biraz öncədən gedin. Düzdür, indi hazırlıq da ola bilər ki, qrafikləndir. Bunu özünüzə bir əyləncə alına çevirin də. Nə maraqlı, bu da təzə insanlar var. Vau, möhtəşəm. Gedim indi yeni insanların qarşısına çıxış edeyim. Bundan gözəl şey ola bilər. Dünən mən özüm toydaydım. Allah hamıya qismət eləsin xoş günlər. Maraqlı bir situasiyaydı. Mənim demək olar ki, bütün iş yoldaşlarımın çoxsu getmişdi. Yəni qızlarının çoxsu getmişdi. Ancaq toyda elə maraqlı keçir ki, getmək istəmirəm mən də. Yəni mən orada özümə fikirləşdim ki, Nigar, sən özün sosial bir insansan. Yəni burada durub çıxıb getməli heç nə yoxdur. Və ona görə qaldım orada insanlarla biraz sosiallaşdım. Bu da onun kimi. İnsanları sevsəz, onlarla tez zamanda sosiallaşmağı bacarsaz, əmin ol ki, bu probleminiz aradan qalxacaq. Instagramda adınız necə gedir? Nigar İlqar qızı. Ya, İlqar. Budur. Bu arada qoy onu da deyim, artıq gəlin yekunlaşdıraq yavaş-yavaş 11-in yarısıdır. İnşallah, inşallah Allah deyən olsun, dekabr ayının axırlarında artıq yeni qrupum tədrisə başlayacaq. Çox güman ki, dekabrın axırı ola bilsin ki, yanvarın əvvəlinə saldım. İndi vaxtını, günü falan hələ ki dəqiqləşdirəcəm. Təlim müddəti 1 ay yarımdır və 12 dərsdən ibarətdir. 12 dərs müddətində də təbii ki, hər bir şeyi orada öyrədirik. Ya öyrədirik deyəndə mən öyrədirəm, təlimçi elə birbaşa mən özüm oluram orada. Orada artıq bədən dilidir, artikulyasiyadır, CC problemidir, səs, nəfəs, həyəcanın idarə olunmasıdır, səhnə çıxışlarıdır, səhnə çıxışının praktikaları. Bunların hər birini özüm tədris edirəm. Və 1 ay yarımlıq təlimdə 12 dərsin 6-sı metodiki praktiki, 6-sı isə birbaşa səhnə dərsləri olur. Bəli, bəli, təbii ki, ödənişlidir. Qiyməti isə 150 manatdır. 150 manat 1 ay yarımlıq təlimin yekun qiymətidir. 50 manat öncədən ödənilir. Yəni bilim ki, siz gələcəksiniz. Sizin yerinizə bir başqasını yazmayım deyə. Çünki təlimdə iştirakçı sayı məhduddur.
hər kəsin nitqin üzərində tək-tək işləyirəm deyə. Yerdə qalmış məbləği isə narahat olmayın. Təlim başlayan günə qədər ödəyib bitirə bilərsiniz. Orada bir problem yoxdur mənim üçün. Əgər ki istəsəz daha dərindən əlbəttə ki nitq təliminə qoşularaq öyrənə bilərsiniz. Və tam səmimi deyəcəm, mənim bu günə qədər özümə ən böyük yaxşılığım, ən böyük investisiyam elə həmin gün İslamın təlimlərinə qoşulmağım olmuşdu. Nitq təlimindən sonra mənim həyatım o qədər çox dəyişdi. Açar söz olsun nə? Olsun nitq, danışıq, nitq. Və həyatımda ən çox özümə etdiyim, ən çox bugünə qədər hələ də faydasını aldığım yeganə təlim olub bəlkə də. Çünki mən öz nitqimi, danışığın psixologiyasını öyrənəndən sonra xarici dilimi də daha rahat şəkildə öyrəndim, ingilis dilini. Mən bilirsiniz neçə ildir ertəliyə qalmışdım ingilis dilimi. Çünki danışa bilmirdim. Başa düşə bilmirdim, özünə güvənim yox idi. İmprovizasiya etməyi qətiyyən bacarmırdım. İmprovizasiya bilirsiniz nədir? Deyim mən sizə, tutaq ki, ingilis dili dərsindəsiz, müəllim sizə qayıdır deyir ki, Nigar, qalx bu gün bizə ən sevdiyin rəng haqqında danış. Niyə görə o rəngi çox sevirsən? Bir şey haqqında danışmaq. Bəli. İstənilən bir şey haqqında danışmaq. Yəni qalx, niyə görə məsələn qırmızı rəngi çox sevirsən, onun haqqında danış. İnsan həyəcanlanacaq. Ay Allah, mən də danışmalıyam. Qırmızı rəng. Niyə sevirəm? Oyda, nə baş verdi? Niyə oldu? İnsan artıq avtomatik olaraq beynində həyəcanlanmağa başlayır da, düzdür? Çünki heç gözləmirdin, anidən söz sənə verildi və anidən sən bir şeylər danışmalısan. Üstəlik ingilis dilində danışmalısan. İnsan gərək bunu birinci Azərbaycan dilində eləməyi bacarsın ki, Azərbaycan dilini də lap qoyun kənara. Gərək bunların hamısını dərk eləməyi bacarsın ki, söhbəti tuta bilsin ki, bunu xarici dildə deməyi bacarsın. Mən artıq baxdım ki, mən çox rahatlıqla istənilən mövzuda fikir sahibiyəm. İstənilən bir şey haqqında danışa bilirəm. İstənilən bir şey. Hətta o söz var, mütəxəssis olmadığım sahə haqqında belə müəyyən qədər də olsa məlumatım var. Ta ki proqramlaşdırma. Okey, müəllim deyir proqramlaşdırma da bugünkü dərsimiz, çıxım danışım. COP29. Möhtəşəm. Azərbaycan dilində deyəndən sonra müəllim in English deyir. Ay sağ ol, Leyna. Ya, Azərbaycan dilində ümumiyyətlə çalışın ki, danışarkən ingilis sözlərindən istifadə eləməyin və ingiliscə danışanda da Azərbaycan sözlərindən istifadə eləməyin. Çünki beyniniz qoy həmin dildə düşünməyə alışsın deyə. Yaxşı? Bayaq nə edirdim? O COP29 haqqında çıxın bir dəqiqəlik danışın. Azərbaycanca. Sonra onu götürün qoyun kənara, ingiliscə fikirləşin. Özünüz görəcəksiniz ki, fikirləşmək bacarığı artıq sizdə formalaşacaq. Bu fərqi yoxdur hansı dil olur olsun. Və yaxud səhnədə sən çıxış edirsən, doğrudur? Heç bir fərqi yoxdur hansı dildə çıxış edirsən, nə haqqında çıxış edirsən, dost çevrəsindəsən, yoxsa ki iş mühitindəsən. Sənin əgər ki bədən dilin yerində olmayacaqsa, danışdığının nə əhəmiyyəti var? Əgər sən sözlərinə güvənirsənsə, amma bədən dilin belə utancaq, qorxaq biridirsə, İnsanlar doğrudan da düşünürsənmi ki, sənə inanacaq, sən sözlərinə əhəmiyyət verəcək? Heç bir halda. Heç bir halda. İnanmayacaqlar. Çünki sən ən əsas bədən dilindən, səs timbrindən, nəfəsindən, intonasiyandan, vurğularınla insanlara isbat eləməlisən ki, mən bunu bilirəm və bildiyimə görə burdayam. Və sən özünə qarşı bunu sübut etməyi bacarırsansa, artıq görəcəksən ki, digər insanlara da sübut etməyi bacarırsan. Bu arada təlimin qiyməti 150 manatdır, mənim öz təlimimin qiyməti. Ancaq bu dəqiqə buradakı qoşulanlar üçün qiyməti 120 manatdır. Yəni ona görə narahat olmayın. Yaxşı? Çünki mən özümdə nəzərə alıram. Bilirəm ki, bura əlavə dəstəkdir və tam könüllü şəkildə fəaliyyət göstərir. Bu da məndən sizə kiçik bir jest olsun. Hətta bu da qeyd kimi yazın. 150 deyil. Online. Burada. Ancaq qeyd edin ki, dostlar, bu necə deyirlər, güzəştim sırf inşallah yanvar ayında açılacaq olan qrup üçündür. Yaxşı, digər aylara şamil olunmur. Əgər ki istəsəz, mütləq şəkildə qoşula bilərsiniz.
Daha çoxunu öyrətməyə hazıram. Niyə də yox? Və bəzən olur ki, mən özüm başa düşə bilirəm. Biz qoşularkən çox tərəddüd edirik. Görəsən müəllimə hər şeyi biz öyrədəcək, yoxsa ki, bəzi şeyləri özünə saxlayacaq. Mən özüm o qədər çox təlimlərdə iştirak eləmişəm ki, həmişə pis olmuşam bir yerdə ki, mən çox böyük həvəslə gəlirəm, çox böyük istəklə gəlirəm, amma niyə görə istədiyim şeyi ala bilmirəm? Həmin o təlimçidən, müəllimdən, bu təlimin özündən. Ona görə qarşıma bir məqsəd qoymuşam ki, hər nə olur olsun, əgər ki mən bu yola çıxıramsa, bildiyim hər bir şeyi nöqtəsi və vergülünə qədər bütün tələbələrimə öyrədəcəm. Və ona görə tam əmin ola bilərsiniz ki, bildiyim və hətta yeni öyrənəcəyim hər bir şeyi sizə ötürməyə hazıram. İnşallah bu arada mənim artıq bir ilim tamam olur sabah nitq və diksiya təlimçiliyi fəaliyyətimdə və hətta sabah öz tələbələrimlə birlikdə kiçik bir ə, nə deyək buna qeyd etməmiz var və bir restoran bağlatdırmışıq. Orada sırf öz tələbələrimlə birlikdə olacağıq. Bu yolda onların özü mənə o qədər böyük kömək olublar ki, o qədər mənə gözəl dəstək olublar ki, onlar bu dəqiqə həmin gün mənə inanmasaydılar, mən bu dəqiqə sizin qarşınızda belə çıxış edə bilməzdim bəlkə də. Və çox şükür, min şükür ki, tələbələrimin bu gün xoş xəbərlərini alıram artıq. Onların hamısı bu dəqiqə müəyyən yerlərdədirlər. Müxtəlif, necə deyim, nailiyyətlər artıq əldə eləyirlər. Fərqi yoxdur. Bu nitq üzrə olsun, digər fənlər üzrə olsun, digər sahələr üzrə olsun. Əsas odur ki, onlar mənə səs atırar. Müəllimə, bu gün seminarım var idi. Həyəcansız çıxış elədim. Mənə möhtəşəm idi. Təşəkkür edirəm. Və yaxud bu gün müsahibə verdim. İnanırsınız, heç həyəcanım olmadı. Ya da ki, ayda müəllimə parazit səslərim sıfırlanıb. Heç a, ı demirəm artıq. Mən bunları inanın Allaha eşidəndə o qədər çox sevinirəm və onda deyirəm ki, halal xoşunuz olsun ki, mən necə deyim, verdiyim əməyin qarşılığını həmin anda sizdən görə bilirəm. Və tam ürəkdən deyirəm, təlimə qoşulsaz da, qoşulmasaz da, bu gün burada olmağınız belə mənim üçün çox dəyərli idi. Yaxşı ki, hamınız varsınız, yaxşı ki, bu gün burdaydınız. Sizinlə gözəl bir seminar elədik. Təbrikləriniz üçün çox sağ olun. İnşallah Allah özü qismət eləsin. Sizinlə bəlkə də başqa bir yerdə, başqa bir gündə, başqa bir yerdə görüşərik və həmişə də bir-birimizin uğurlarına sevinərik. Bu həyatda doğrudan da xoşbəxtlik və gözəl şeyləri bölüşməyə ehtiyacımız var. Çox sağ olun, çox təşəkkür edirəm xoş sözləriniz üçün. Uğurlar Əlbəttə ki, mənə. minnətdaram, çox sağ olun. Əgər ki, hansısa da bir sualınız olsa, eləsə, Instagram adımı qeyd elədim, Nigar İlqar qızıdır. Mənim adım yenidən sizə yazın. Nigar İlqar qızı. Oradan da mənə yaza bilərsiniz. Çalışdığım qədərilə çalışacağam ki, sizə köməklik göstərim. Yaxşı. İstəyən də olsa, təbii ki, təlimə də qoşula bilər. Sırf bugün burada olanlar üçün qiymət 150 manat deyil, kiçik bir güzəştim olacaq. Qiymət 120 manat olacaq. Yaxşı. 50-ni öncədən göndərəcəksiniz ki, bilimsiz əgər gələcəksinizsə, sizin yerinizə bir başqasını yazmayım. Qrupda yalnız və yalnız iştirakçı sayı 8 nəfərdir, 8-10 nəfərdir. Ona görə limitlidir ki, mən bilim tutaq ki, Aydan gələcəksə, Aydanın yerinə bir başqasını yazmayım. Çünki Aydanın üstündə mən fərdi şəkildə orada işləyirəm. Baxmayaraq ki, qrup dərsidir. Hər kəslə, yəni mən orada fərdi şəkildə işləyirəm. Bir insana CC problemi yəni qalmırdı dərslərimdə. Çünki mən bilirəm ki, o insan problemi olursa, onun üzərində işləməliyəm. Çünki o insan təlimə ona görə gəlib. Və buna görə hər kəs təlimə qəbul olunmur. Yəni daha doğrusu çox insan təlimə qəbul olunmur. Əgər ki, gəlsəz mütləq şəkildə mənə məlumat verərsiniz. Və nə deyəcəydim? Hə, təlimə qoşulacaqsınızsa ilkin ödəniş heç, yerdə qalmış məbləğ isə təlimin başlamasına 1-2 gün qalmışa qədər ödəyə bilərsiniz. Oradan nigaran qalmayın. Heç bir problem yoxdur mənim üçün. Ayı 120 manatdır. Xeyr, ümumi təlim müddəti elə 120 manatlıqdır. 12 dərsdə düşünün. 12 dərs 1 ay yarımlıq təlim müddətidir və ümumi qiymət elə 120 manatdır. Vəssalam. Çox sağ olun. Bütün izahlarınıza görə həqiqətən kömək toxundu. Möhtəşəm, möhtəşəm. Nə xoş mənə. Çox sevindim ki, bugünkü seminarın sizin üçün böyük bir faydası oldu. Mütləq şəkildə öyrəndiyiniz hər bir şeyin qeydlərini özünüzdə götürün və real həyatınıza tətbiq eləyin. Hələ siz təsəvvür edin ki, doğrudan deyirəm ha, bu öyrəndiyiniz şeylər kiçik bir şeydir. Sizin həyatınıza necə böyük dəyişikliklər gətirəcək. İnşallah Allah qismət eləsin. Əgər təlimə qoşulsanız, onda da özünüz görəcəksiniz ki, sözlərim boşuna deyilmiş. Doğrudan da çox faydası olacaq. Bəli, elə 120 manat da qeyd eləmişdim sizin üçün. Nigar, Buyurun, eşidirəm sizi. akşamınız xeyir olsun bir Hər daha. vaxtınız xeyir, buyurun. Mikrofonu deyəsən bağladınız.
Eşidirəm sizi, buyurun. Axşamınız xeyir olsun Nigar xanım, üzürlü sayın. Deməli, belə bir şey demək istəyirdim. Nitq və natiqliklə bağlı nə kitab da tövsiyə edə bilərsiniz? Səmimi deyim, Bəli. elə bir kitab yoxdur. Doğrudan elə bir kitab yoxdur. Bilirsiniz nəyə görə? Baxın, mən sizə bu kitabı deyə bilərəm, gedin oxuyun. Orada 3-4 dənə kitablarım var. Deyə bilərəm ki, gedin bunları oxuyun. Amma siz bunu oxuyub psixologiyasını başa düşməyəndən sonra heç bir mənası qalmır. Mən niyə belə zoom oldum? Çünki siz bunların hamısını realda bir nəfərin üzərində mütləq görməlisiniz və bunu görüb real həyatda mütləq tətbiq eləməlisiniz. Məsələn, mən niyə görə təlimin faydalı olduğunu vurğulayıram? Çünki orada 8 nəfər olur, düzdür? Biri siz, bir də mən. 9 nəfər deyək. Siz çıxıb orada səhnə dərsini verəndə hansı ki 6 dəfə məndə səhnə dərsi olur. 6 dəfə müxtəlif mövzular ətrafında çıxırsınız o səhnəyə. Həmin o səhnədə mövzunu təqdim edirsiniz. Strukturla birlikdə. Və o struktur bu struktur deyil artıq, fərqli bir strukturdur. Nitq strukturudur o artıq. Bu fikirlərin ifadə olunması strukturu idi. O artıq nitq strukturudur. Orada siz 6 dəfə səhnəyə çıxacağınıza görə oradakı komplekslərinizi yeməyə bacarırsınız. Həyəcan var, düzdür? Bunu oxusaz yenə olacaq həyəcan. Amma siz ora çıxandan sonra görəcəksiniz ki, mən birincidə həyəcanlanırdımsa, ikincidə artıq azaldı. Üçdə biraz da azaldı. Dörd mən artıq rahat şəkildə nəfəsimi idarə etməyə bacarıram. Beşdə baxacaqsınız ki, mənim jestlərim nə yaxşıdır, idarə edirəm. 5-də baxacaqsınız ki, mən artıq göz kontaktı qururam. Və 6-cı dərsdə görəcəksiniz ki, mən necə də sərbəstəm artıq. Və burada artıq proses keçməlidir real həyata. Real həyatda bütün bunların hamısını paralel şəkildə tətbiq etdiyiniz halda görəcəksiniz ki, doğrudan deyirəm. Yəni bunu boş-boşuna inandırmaq üçün demirəm. Çünki bu prosesdən mən özüm keçmişəm. Özünüz görəcəksiniz ki, həyəcan deyilən bir şey artıq qalmayıb. Olsa da maksimum girişdə 1-2 saniyə. Vəssalam. Nigar xanım, mən özüm təlimlər verirəm, yəni təlimçilik edirəm. İnşallah King Education Company-nin də, yəni King MMC-nin də e, təlim, yəni təlimçilik kursunu inşallah ki bitirəcəm, qoşulacağam İnşallah ona da. uğurlar sizə. Əla. Yəni təlimçilikdə məsələn danışarkən fikirlərimi necə ifadə edə bilərəm daha çox? Yenə deyirəm, baxın, hara fırlatsanız da, hansı mövzu olsa da eyni şeydir. Valla dediyim hər bir şey eynidir. Sadəcə olaraq artıq nitqiniz müəyyən qədər aydın olmalıdır. İfadələriniz daha çox vurğulu olmalıdır. Səs tembriniz yaxşı olmalıdır. İntonasiya ilə danışmağı bacarmalısınız. Detallar biraz çoxdur, maalesef necə deyirlər. Sadəcə əsas özəl kimi götürsə elə bayaqdan danışdıqlarım tam olaraq bunların hamısını əhatə eləyir. Özünə güvənli olmalısınız və bədən diliniz mütləq şəkildə yerində olmalıdır. Səhnə təcrübəniz olmalıdır ki, siz bunların hamısını etməyi bacarasınız. Əsmər Əhmədova təlim onlayn deyil. Onlayn da var, onlayn da qoşula bilərsiniz, problem deyil. Onlayn olduğu halda necə olur? Əyani şəkildə iştirakçılar gəlir və mən notebookda açıram, sizə link göndərirəm, Google Meet üzərindən tədris eləyirəm. Qoşulursunuz ora, heç nə bizimlə birlikdə nə danışıramsa eynisini siz də eşidirsiniz. Kamera mütləq şəkildə açıq olmalıdır ki, mən sizi görə bilim, sizi yönləndirə bilim, bədən dilinizi və s. Və beləcə edirsiniz hər bir şeyi. Və həmişə belə bir sual olur ki, onlayn qoşulmaq effektivdir, əyani gəlmək daha yaxşıdır filan. Mən sizə tam səmimi deyirəm, heç bir fərqi yoxdur. Təbii ki, əgər ki əlinizdə vardısa imkan, əyani gəlin. Daha yaxşıdır. Amma bu o demək deyil ki, onlayn şəkildə qoşulsam mən geri qalacağam. Mənim təlimimdə əyani şəkildə gəlib fərqlənməklə bitirməyənlər olduğu halda onlayn şəkildə qoşulub kifayət qədər təlimi fərqləndirməklə başa vuranlar olub. Yəni kifayət qədər bu şəxslər var. Onlaynda düzdür, səhnə çıxışıdır. Heç nə, sadəcə ayağa qalxacaqsınız, ayaq üstə öz fikrinizi ifadə edəcəksiniz. Jestlərinizdən istifadə edəcəksiniz, əllərinizdən, mimikalarınızdan, baxışlarınızdan, hər bir şeydən artıq orada istifadə edəcəksiniz. Və solum, yəni onlaynla əyani arasındakı tək fərq aramızda kameranın olmağıdır. Və yenə deyirəm, əyani qoşuldu tutaq ki, bir tələbə düzdür. Onların hamısını əgər gedib sabah realda tətbiq eləməsə, getdi onların hamısı. Getdi. Amma onlayn şəkildə qoşulan bir insan öyrəndiyi hər şeyi gedib o realda eləsə, təbii ki, əyanidən daha çox qazanc əldə etmiş olacaq.
Ona görə düşünmür ki, ay onlayn qoşuldum, ay belə yəni qoşuldum fərqli olacaq. Elə bir şey yoxdur. Dostlar, Nigar xanım, axşamınız xeyir. Mən də sual verə bilərəm. hər vaxtınız xeyir. Buyurun Elnar xanım, eşidirəm sizi. Mən də elə o sualı vermək istəyirdim. Təlim üçün təşəkkürlər birinci. Çox gözəl təlim keçdi. Mən də Baş, xeyli yararlandım təlimdən. əla. Mən də onlayn belə bir o sualı vermək istəyirdim ki, onlayn qoşulmaq olarmı yanvar ayındakı sizin o kursunuza deyək ki? Bəli, bəli, bəli olar. Təbii ki olar. Bir də necə qoşulaq, yəni hara müraciət edək? Birbaşa sizə nömrəyə müraciət edək, necə elə bir də onu soruşmaq istəyirdim. Elə istəyirsinizsə, mən bura moderatorların icazəsi ilə öz nömrəmi, əlaqə nömrəmi qeyd elədim. Mənim şəxsi Çox yaxşı nömrəmdir. olur. Əlaqə nömrəmdir 05967 97 10 mənim nömrəmdir. İndicənə göndərdim. Yaza bilərsiniz, mən sizin məlumatların hamısını göndərərəm. Lap istəyirsinizsə mən sizə Təşəkkürlər. birbaşa xoşdu, buyurun. Mən sizə təlim proqramında lap göndərərəm. Özünüz də görərsiniz ki, 12 dərsdə hər dərs nələr keçirilir. Nelər öyrənəcəyik? Hə, nələr öyrənəcəksiniz. Yəni bütün materialların hamısını sizə göndərmiş olacağam. O cürdə baxarsınız, uyğundursa inşallah qoşularsınız. Niyə də yox, xoş olar. Çox sağ olun Nigar xanım, çox sağ olun. Xoşdur, Təşəkkürlər. xoşdur. Buyurun Elnarə xanım, xoşdur. Yəni əmin olun ki, doğrudan da bunu nəyisə görə demirəm, özünüzə edə biləcəyiniz ən gözəl investisiyadır. Və işə qəbul zamanı müsahibələrdə ən çox sizə bədən diliniz lazım olacaq. Bədən diliniz və sözlərin gücü. Hansı sözü seçib danışmalısınız, onların hamısı çox önəmlidir ki, bunların hamısını da bəli, təlim zamanı özüm öyrədirəm. Hətta gəlin belə deyək, mən sizə istəyirsinizsə, qoyum tapa bilsəm təlim proqramını göndərim. Deməli belə. O proqramı mən özüm, öz təlimçim İslam Qədirli var. Bayaq qeyd etdiyim həmin şəxs. Onun icazəsi ilə hazırlamışam. Çünki oradakı bir çox metodika siz düşünün ki, jurnalistlərin belə istifadə etdiyi metodikalardır. Olduqca faydalıdır. Mən özüm belə, nə bilim, həyatımda bəlkə yenə deyirəm. Özümə etdiyim ən yaxşılığım olub. Nitq mənim üçün hər şey deməkdir, hər şey. Və çox şükür olsun ki, bugün bir çox şeyi o nitqim sayəsində qazanmışam mən. Bilirsiniz nədir nitq? Özü özünü yaxşı mənada sata bilmək bacarığıdır. Əgər siz öz bacarıqlarınızı qarşıdakı insana təqdim etməyi, satmağı bacarmırsınızsa, mən bu işi bacarıram deməyiniz biraz sual altında olur. Ona görə həmişə hər nə olursa olsun, ən birinci özünüzü, öz inkişafınızı həmişə ən üstə tutun. Yaxşı? Məndən sizə kiçik bir məsləhət. Qoy mən sizə göndərim şeyi. Okay. Düzdür, dilləndir də hər bir şey. Yəni dillə biz öz fikrimizi ifadə edirik, dillə təlimi keçirik, dillə nitqimizlə kimisə ələ ala bilirik. Bəli, Hər bir bəli. şeyin başında məncə nitq dayanır elə. Hər bir şeyin. İnan Allaha mən deyirəm, yanıma gələn psixoloqlar nə qədər, life coachlar, eyni sayda, müəllimlər, ən çox qoşulanlar bu arada müəllimlər və tələbələr olur. Daha sonra deyim sizə kimlər, fövqəladə halların işçiləri dəhşət çox olur. Çünki onların iclasları, çıxışları çox olur deyə. Daha sonra banklarda çalışanlar dəhşət çox olur. Çünki onlar da aylıq və illik hesabatlar verirlər. Həkimlər nə qədər olur, müxtəlif sahənin həkimləri olur, qoşulanlar. Onlar da deyir ki, çünki mən xəstə ilə danışıram, ancaq fikirlərimi ifadə edə bilmirəm. Bu kimi problemlər ola bilir. Və bunların hamısı üçün də təbii ki, gəlir artıq görürsüz vəzifəsindən, işindən, nə bilim yaşından, yerindən fərq etmədən hamısı gəlib təlimə qoşulur. Tələbələr çox olur. Tələbələr deyirlər ki, mən çıxıram seminara, dərsdə öyrənmişəm, hər şeydə əla bilirəm. Digər ki, mən səhnəyə çıxanda hər şeyi unuduram. Onlar qoşulurlar ki, mən necə eləyim ki, seminar zamanı həyəcanlanmayım. Deyir, kollekvum veririk. Ay sonunda verilən həmin o aylıq yekun. Mən onu deyir, həmişə verəndə çox həyəcanlanıram. Dilim topuq vurur. Mən nə edeyim ki, bunların hamısını aradan qaldırım. Ona görə onlar da çox qoşulur. Yəni şükür, amma yəni gələnlərin 90% fayda ala bilirlər. Sadəcə özlərində işləmək lazımdır. Valla faydasız çıxanlar da var, yalandan deməyim. Bir 95% əgər ki fayda alırsa, 5% elə belə gələnlərdir. Qoy gedim görüm burada nə var deyənlərdir. Əgər o cür gələcəksinizsə, heç pulunuza da, vaxtınıza da qıymayın. Səmimi sözümdür. Mən sizə göndərdim burada chat bölməsinə. Deyəsən gəldi mesaj. Hə. Səs, nəfəs, oxu məşq edirik. Təqdimat necə olmalıdır, bunu öyrənirik. Ən birinci dərsimiz elə səhnədə olur.
İkinci dərsdə bədən dilini artıq öyrənirik. Səhnə psixologiyasını öyrənirik ki, nə necə olmalıdır, hansı dinləyici tipləri var. Çünki orada oturan hər kəs bizim dostumuz deyil. Oradakı insanlar bəzən bizdə səhv axtaracaq, bəzən bizə güvən verəcək. Bir çox orada şəxslər var. Və onları mütləq şəkildə tanımaq lazımdır. Onların bədən dilini oxumağı bacarmaq lazımdır. Səhnə psixologiyası necə olmalıdır? Necə eləyib özümüzdə özünə güvən yaratmalıyıq? Bunu mütləq şəkildə bilməliyik. Həyəcanımızı necə kontrol altına almalıyıq ki, bayaq danışdıqlarımın çox zordu olacaq. Danışacağam bir daha orada. Üçüncü dərsdə ağız, dil, dodaq məşq olacaq. Hansı ki, artikulyasiya məsələsidir bu. Bir çox insanda C-Ç problemi var və yaxud G-K problemi ola bilər, Z-S problemi ola bilər. Bunların hamısı ağız tənbəlliyindəndir, artikulyasiyadan irəli gələn şeylərdir. Hamısını təlim zamanı bəli işləyirik ki, aradan qalxsın. Çünki baxın, biz danışarkən onlar dinləyən insanlar nəticəyə fokuslanır. Baxır görsün, bu insan mənə pozitiv mesaj verdi, yoxsa ki, neqativ. Ona görə bizim gərək nitqimiz 360 dərəcə qaydasında olsun. Artikulyasiyamız da yerində olsun, nəfəsimiz də yerində olsun, səs tembrimiz də. Bəli, bəli, artıq yekunlaşdırmışıq hətta. Əgər kimisə sualı varsa versin, əgər ki yoxdursa sağollaşa bilərik. Xeyr, mənim yoxdur. Can. Əgər ki olsa sualınız, yenə deyirəm, mənə şəxsən yaza bilərsiniz. Mənim üçün çox xoş olar ki, suallarınızın hamısını cavablandırım. Çox sağ Çox olun sağ Nigar olun. müəllimə. Təşəkkür edirik sizlərə. Mən təşəkkür edirəm ki, vaxt ayırdınız. Bu həyatdakı ən dəyərli şey vaxtdır, zamandır və həmin o zamanı mənimlə bölüşdünüz. Mən əsas təşəkkür edirəm. Çox sağ olun. Çox maraqlı, gözəl bir çıxış oldu. İnşallah növbəti günlərdə yenidən görüşərik. İstər realda, istər bu tip onlayn seminarlarda. Hər biriniz də həyatınızda hər bir zaman uğurlar arzulayıram. İnşallah həyatda hər şey sizin ürəyinizcə olsun. Çox sağ Gecəniz xeyrə olun. qalsın. Çox sağ olun. Görüşürüz. Bahəm inşallah. Görüşərik. Sağ olun. Hələlik.